Damar sistemi bölməsinə aid məsələlərin həllinə davam edirik. 6-cı məsələyə baxaq. İnsanın ürəyi 36 saniyədə 30 dəfə döyünübsə, onun bir ürək döyünməsi zamanı aypara qapaqları, taylı qapaqlardan cəmi nə qədər çox açıq qalıb? Əgər insanın ürəyi 36 saniyədə 30 dəfə döyünübsə, onun bir ürək döyünməsinə neçə saniyə vaxt sərf olunar? Demək, bir ürək döyünməsi nə qədər davam edib? 1,2 saniyə. Biz bilirik ki, 0,8 saniyəlik ürək çıxılında aypara qapaqlarının açıq qalması 0,3 saniyə, yəni mədəciklər yığılan zaman. Taylı qapaqlar isə 0,8 saniyədə 0,1 saniyə, yəni qulaqcıqlar yığılan zaman açıq qalır. İndi tapaq görək, 1,2 saniyəlik ürək çıxılında aypara və taylı qapaqların açıq qalması nə qədər davam edər? X bərabərdir 0/45 saniyə. X bərabərdir 0/15 saniyə. Fərqi tapaq. 0/45 çıx. 0/15 bərabərdir 0,3 saniyə. Demək, bu məsələnin cavabı neçə oldu? 0,3 saniyə. 7-ci məsələyə baxaq. İnsanda ürəyin 0,8 saniyəlik çıxılış şəraitində 300 ürək döyüntüsü olmuşdur. Bu müddət ərzində 1,2 saniyə ürək çıxılış şəraitində neçə ürək vurğusu olar? Bizə göstərilir ki, 0,8 saniyəlik ürək çıxılında 300 ürək döyüntüsü olub. Demək, 0,8 saniyədə ürək bir dəfə döyünübsə, bəs 300 dəfə döyünməyə nə qədər vaxt sərf olunub? X bərabərdir 240 saniyə. Demək, 1,2 saniyəli ürək çıxılı o deməkdir ki, 1,2 saniyədə ürək bir dəfə döyünüb. Əgər 1,2 saniyədə bir dəfə döyünübsə, bəs 240 saniyədə neçə dəfə döyünər? X bərabərdir 240-ı 1,2-yə bölsək cavab edəcək 200. Deməli, 8-ci məsələnin cavabı oldu.